Emek ve Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliğinde Dövlət Sosial Müdafiə Fondu tərəfindən Bakı ve Sumqayıt şehirleri Abşeron rayonu üzrə Mart ayının pensiyaları ödənilib. Bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Bildirilir ki, vətəndaşlar pensiyalarını bank kartları vasitəsilə müvafiq bankların bankomatlarından əldə edə bilərlər. Qeyd edək ki, güzəştli şərtlərlə pensiya hüququna malik pensiyacılar istisnadır.